Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salam deyirəm hər birinizi. Azərbaycan TV yenidən efirdədir. Bildiyiniz kimi, mart ayının 23-də Nizami rayon məhkəməsinin qərarı ilə Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublu haqqında 3 aylıq həbs qəti imkan qərarı verilmişdir. Əlbəttə ki, belə bir qərarın verilməsinin çox mühüm bir səbəbi var idi. Demək, Tofiq Yaqublu mart ayının 22-sində Toyota Corolla markalı avtomobili ilə digər bir vətəndaşın, sadə bir vətəndaşın VAZ-2107 markalı avtomobilini vurub əzmiş, hətta günahkar olduğunu bilə-bilə maşından düşərək həmin maşının sürücüsünü və həyat yoldaşını yumruqlamış, əlindəki atvorka ilə onları deşik-deşik etməyə cəhd göstərmişdir. Təbii ki, bütün bunları şahidlər də, digər sübut edici faktlar da ispatlar ki, Tofiq Yaqublu yolun ortasında günahkar ola-ola xuliqanlıq əməli həyata keçirib. Buna görə də məhkəmə onun haqqında belə bir qərar verib. Amma hər zaman olduğu kimi, hər dəfə bu cür hadisələr baş verəndə müşahidə etdiyimiz kimi cəbhəçilər, müsavatçılar, milli şuuracılar sosial şəbəkələrdə toz duman qaldırdılar ki, ay aman qoymayın, Tofiq Yaqublu günahsızdır, onu şər böhtanla içəri atırlar. Amma əlbəttə ki, ortada olan faktlar da, hadisələr də, şahid ifadələr də onu göstərir ki, Tofiq Yaqublu bir xuliqandır və xuliqanlıq əməli həyata keçirib. Əlbəttə ki, bütün bu məsələlər öz yerində, bu toz duman da olacaq, cəbhəçilərin qışqır-bağırları da olacaq, onlar buna öyrəşiblər, çünki qara gürültüdürlər. Amma bütün bunların fonunda diqqət yetirəsi olan bir çox məqamlar var. Birincisi, elə həm ictimaiyyət nümayəndələri, həm də hüquq mühafizə orqanları Tofiq Yaqublu kimi birisinin özü haqqında fağır, dinməz söyləməz, heç kəslə işi olmayan, hamısı dırnaq arasında bir imic formalaşdırmış Tofiq Yaqublu 20-25 min manatlıq Toyota Corolla-nı hardan alıb? Sual vermək lazımdır və araşdırmaq lazımdır ki, heç bir yerdə işləməyən, gəliri olmayan Tofiq Yaqublu 20-25 min manatı hardan tapdı ki, özünə Toyota Corolla markalı bir maşın aldı? Necə ola bilər ki, Əli Kərimlisi, başqası, Tofiq Yaqublusu heç bir yerdə işləməyə, bunların villaları, obyektləri, bunların son model maşınları, Əli Kərimli son model Mazda'da, Tofiq Yaqublu son model Toyota Corolla'da gəzir? Məncə bütün bunlar hamısını araşdırmaq lazımdır ki, görək bunların maliyyə mənbələri haradandır. Onlar haradan maliyyələşirlər, kimdən maliyyələşirlər? Düşünürəm ki və hətta əminəm ki, bütün bu məsələlər araşdırılarsa ortaya çox maraqlı gizli məqamlar çıxmış olar. Və bununla da istər Əli Kərimli, istər Tofiq Yaqublu, istərsə də onların qul beçələri bir daha ifşa olunmuş olarlar. İkinci məqam isə görünür bu cəbhəçilər, müsavatçılar, milli şuracılar qadına əl qaldırmağı artıq özləri üçün bir vərdişə çeviriblər. Yəqin xatırlayırsınız hər biriniz, Əli Kərimlinin keçmiş müavini Fuad Qəhrəmanlı qızının dizini sındırmışdı, yoldaşının parmaqlarını sındırmışdı. İndi də Tofiq Yaqublu kimisə həyat yoldaşını yolun ortasında yumruqlayır. Axı, bu nə tərbiyədir, bu nə əxlaqdır? Görünür ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir də Milli Şuranın havasından suyundandır ki, bunların hər biri qadına qarşı belə şiddət göstərirlər. Düşünürəm ki, bu məqam da İctimaiyyət nümayəndələri və hüquq mühafizə orqanlarının diqqətini çəkməli və bu barədə ciddi ölçü götürülməlidir. Üçüncü məqam isə çox maraqlıdır. Hər dəfə bizi düşündürür, hər dəfə bu sualı biz cəbhəçilərə, Əli Kərimliyə, başqalarına ünvanlayırıq, amma cavab tapa bilmirik. Beləliklə, həmən sualları bir daha səsləndirmək istəyirəm. Məgər cəbhəçi, müsavatçı, milli şuracı olmaq, Osman qızının, Qənimət Zahidin və digərlərinin kanallarında çıxış edib hakimiyyəti tənqid etmək, təhqir etmək, aşağılamaq, xalqa qarşı təhqiramiz ifadələr işlətmək, bütövlükdə radikal müxalifətçi olmaq, qanundan üstün olmaq mı immuniteti formalaşdırır? Radikal müxalifətçi olmaq qanundan üstünlüyü mü təmin edir? Qanundan üstün mü olur həmən insanlar? Məgər cəbhəçi, Əli Kərimlinin dostu, milli şuracı olmaqla
Hansısa hər hansısa bir cinayəti törədib, cəzasız, günahsız olaraq əlini sallaya-sallaya gəzmək mümkündürmü? Belə bir şey ola bilərmi? Niyə axı cəbhəçilər, milli şurasılar və digər radikal müxalifətin nümayəndələri özlərini qanuna qarşı immunitetli hesab edirlər? Bəlkə konstitusiyamızda və yaxud da ki, qanunvericilikdə elə bir maddə var ki, müsavatçı, cəbhəçi, milli şurası olmaq istədiyin cinayəti törədib günahsız qaçmağa bir bəraət qazandıran hər hansısa bir maddə mi var? Və yaxud da ki, hər hansısa bir nüans mı var, biz onu gözdən qaçırmışıq? Onsuz da Milli Şuranın, müsavatın, Azərbaycan Xalq Cəbhəsi Partiyasının cinayətkarlıq yuvası olduğunu əvvəldən bilirik. Biz dəfələrlə bunu tamaşaçılarımıza, izləyicilərimizə hər dəfə demişik. Necə ola bilər ki, Əli Kərimlinin rəhbəri olduğu partiyanın Cəlləbar rayon təşkilatının sədrinin atası 4-5 kiloqramlıq narkotiklə sərhəddə yaxalanır? Necə ola bilər ki, Əli Kərimlinin müavini olan Qabil Məmməd Rızayev 200 min dollarlıq oğurluq edir? Necə ola bilər ki, Əli Kərimlinin sürücüsü Paşa Umudov bariqalıq edir, ona buna narkotik satır? Və bütün bunların müqabilində bu insanlar günahsız mı olmalıdır? Onlar haqqında cinayət işi açılmamalıdır mı? Onlar məsuliyyətə cəlb edilməməlidir mi? Bu nə məntiqdir? Bu nə düşüncədir? Niyə axı bu insanlar cəzasız qalmalıdırlar? Niyə o insanlar cəzalarını alıb, həbsxanada yatıb bir islah prosesini keçməməlidirlər? Düzdür, Tofiq Yaqublu dövlət çevrilişinə cəhdlə bağlı bir neçə il həbsdə yatdı. Amma görünür, Tofiq Yaqublu çox çətin islah olunan birisidir. Və onun son xuliqanlıq əməli bunu bir daha göstərir ki, o yenidən islah olmaq üçün həbsxanaya qayıtmalıdır. Azərbaycan hüquqi dövlətdir. Azərbaycanda qanunlar hər bir məsələdən üstün mövqedə dayanır. Yəni, qanunun aliliyi dövlət üçün də, vətəndaş üçün də alidir və aliliyi təmin olunmalıdır. Necə ola bilər ki, bu ölkədə törətdiyi cinayət əməlinə görə icra başçıları həbs oluna bilər? Amma Tofiq Yaqublu günün günorta çağında, yolun ortasında vətəndaşları deşik-deşik eləməyə, yumruqlamağa, cəhd göstərdiyi, xuliqanlıq törətdiyi bir zamanda bu adam cəzasız qalmalıdır. Axı, məntiq bunun harasındadır? Biz cəbhəçilər başa salsınlar bizi, görək ki, məntiq haradadır burada? Hüquq haradadır burada? Artıq cəmiyyətimiz öz-özünə bu sualı verməlidir ki, məgər bəs deyilmi milli şuracıların, cəbhəçiləri, müsavatçıların nazı ilə oynadılar? Bəs deyilmi Tofiq Yaqublu kimi, Əli Kərimli kimilərin bütün gün sosial şəbəkələrdə ağızlarına gələn danışdıqlarını və məsuliyyətdən kənarda qaldıqları? Bəs deyilmi bu qədər? Yəqin ki, hər kəs mənlə razılaşar ki, bu cəbhəçiləri, milli şuracıların Tofiq Yaqublu, Əli Kərimli kimi formalaşdırdıqları sindromu artıq sındırmağı məhv etməyin zamanıdır. Bugün Əli Kərimli, Tofiq Yaqublu, Sevinc Osmanqızı, Qənimət Zahid və başqaları kimi parazitlər bizim gələcəyimizi təhlükə altına alırlar. Elə misal olaraq onlardan nümunə götürən, tərbiyə, əxlaq götürən Bəxtiyar Hacıyev, Rəbiyə Məmmədova, Vəfə Nağıyeva, Xədicə İsmail kimi viruslar bu cəmiyyəti artıq bürüməkdədirlər. Məgər artıq vaxtı deyilmi ki, həm ictimai, həm də siyasi sahədə, milli siyasi məkanda bir dezinfeksiya işləri həyata keçirilsin və bu cür parazitlər və viruslar təmizlənsin, cəmiyyətimizin gələcəyi üçün təhlükələr aradan qaldırılsın. Bugün artıq vətənini, dövlətini sevən hər bir kəs ölkə rəhbərliyinə müraciət eləməlidir. İstər sosial şəbəkələrdən, istər bu cür video formatında, istər yazılı şəkildə, istər ərizə formasında müraciət etməlidir ki, Azərbaycan cəmiyyəti bax, bu cür viruslardan təmizlənsin. Hər kəs onu başa düşməlidir ki, bugün ölkəmizdə koronavirusdan da təhlükəli Əli Kərimi, Tofiq Yaqublu, Sevinc Osmanqızı, Qənimət Zahid, Xədicə İsmail, Quba Dibadoğlu kimi viruslar var. Biz koronavirusla mübarizə apardığımız şəraitdə bu cür parazitlərlə viruslarla mübarizə aparmalı oluruq. Onların sayəsindədir ki, bugün həyata keçirdiyimiz işlərə kölgə salınır, ləkə gətirilir. Dünyada elə bir ölkə göstərə bilməzsiniz ki, Azərbaycan kimi koronavirusla mübarizə aparsın, bu qədər vəsait ayırsın.
vətəndaşlarına bu qədər diqqət göstərsin. Amma hər gün Əli Kərimli, Tofiq Yaqublu, Sevinc Osman qızı, Qənimət Zahid, Quba Divadoğlu kimi parazitlər, viruslar Azərbaycan dövlətinin bu işinə ləkə salmağa, kölgə salmağa çalışırlar. Təhrif edirlər, yalan böhtan danışırlar. Vətəndaşlarımızda panika yaradırlar, ajotaj yaradırlar. Bu düşmənçilik deyir, nədir bəs? Bunun özü virustan betər virusçuluq deyil, nədir bəs? Təsəvvür edin ki, mart ayının 14-dən Nazirlər Kabineti yanında operativ qərargah qərar qəbul edir ki, kütləvi tədbirlər keçirmək olmaz. Amma Azərbaycan Xalq Cəbhəsi Partiyası bilərəkdən bu qərarı pozur, mart ayının 14-də axşam saat 20 radələrində 40-50 nəfəri balaca bir kafedə ağız-ağıza 30 duraraq tədbir təşkil edir. Bunun adı təxribat deyil, nədir bəs? Ona görə də, əziz tamaşaçılar, əziz dostlar, müraciətlər edin, videolar çəkin, statuslar paylaşın ki, cəmiyyətimiz bax, bu cür viruslardan xilas edilsin. Bir dəfəlik olaraq siyasət və ictimaiyyət sahəsindən çıxarılsınlar, təcrid olunsunlar ki, gələcəyimiz təhlükə altına düşməsin. Susmayın, onların təhqirlərindən, təhdidlərindən qorxmayın. Sizi inandırıram ki, cəbhəçilər, milli şuraçılar, müsavatçılar, ümumiyyətlə Osman qızı Qənimət Zahidin kanalı ətrafında birləşənlər sanki bir kaftar sürüsüdürlər. Siz tamaşaçılardan biri, bir aslan kimi onların qarşısına çıxsa, inanın ki, onların biri də qalmayacaq. Çünki onlar savadsızdılar, onlar cahildilər. Onların təhqirdən, söyüşdən başqa danışdıqları bir şey yoxdur. Bilik, savad deyilən bir şey yoxdur onlarda. Ona görə də onlar çox zəifdirlər, onlar qaragörükçüdürlər. Bizim hər birimiz bir mövqe ortaya qoysaq, susmasaq, hər gün çağırışlar etsək, inanın ki, o parazit və virusları cəmiyyətimizdən təmizləyəcəyik. Və bir daha, Tofiq Yaqublu kimi viruslar, parazitlər müxalifətçi olduğuna görə sabah Əli Kərimli çıxıb məni müdafiə edəcək, bütün sosial şəbəkəni mənim müdafiəmə qaldıracaq, hökumətə təzyiq elətdirəcək fikri ilə yolun ortasında kiminsə qadınını döyməyəcək, kiməsə atvorka ilə xəsarət yetirməyəcək, kimisə maşınını əzməyəcək. Biz biri olsaq, bu cür virusları cəmiyyətimizdən təmizləyərik. Bu cür parazitlərə imkan vermərik ki, bizim gələcəyimizi dağıtsınlar. Bu işdə hər birinizə uğurlar, əziz dostlar. Fəal olun, susmayın, müraciət edin və öz haqqınızı tələb edin. Sağ olun, dostlar, hələlik. Bu millətə kömək olmadı, kül onun başına oldu. Elə İlham Əliyev yaxşı.